8 Mikel Alvaro, 20 Bruce Abdullahi, 24 Fuat Bayramov, 27 Diego Madrigal, 30 Abbas Hüseynov, 47 Abdullah Batsiyev ve 91 numaralı futbolcu Coşkun Diniyev'dir. İndi isə Inter'in hücumu Samir Zərgərov hesabı açır. Bəli, Inter erken golla sevindirir azarkeşleri. Oyunun düz birinci dəqiqəsində Inter komandası hesabı açır. Cinahdan edilmiş ötürmədən sonra məhz Abbas Hüseynovun ötürməsindən sonra Samir Zərgərov hesabı açdı. 1-0 və komandamız hesabda ileri çıxır. Çadadze çox hislidir. Ne kadar futbolcularının sözüyle müdafiyeçilerinin üstüne kışkırır Gürcistanlı mütəxəssis. Baxmayaraq ki komandası 2-0 hesabı ile öndedir.
Hele ki özüne gelebilmir futbolcularının, bazı oyuncularının bıraktığı səhvlərdən sonra. Samir Zərkarov gözəl ötürmə Famenkaya. Famenka cərimə meydançasındadır. Famenka irəliləyir. Ötürmə vermək lazımdır və 3-0. Özü topu qapıya göndərdi. Dublədir. Yuri Famenka. Yenə də mən Simurgun müdafiəçilərinin oyununu başa düşmədim. Kobud səhvə yol verirlər bu qarşılaşmada. Zakatala komandasının müdafiə xətti. Bu bəlkə də komandanın bir qədər bir nəfər azlıqda oynaması ilə də əlaqədar ola bilər. Fikir verin, Famenka elə göstərdi ki... Növbəti turda Interi daha çətin bir oyun gözləyir. Komanda Neftçi ilə görüşəcək. Bu mövsüm elə ki Inter komandası Neftçini məğlub edə bilməyib. Və bu qarşılaşma bu baxımda çox böyük əhəmiyyət kəsb edir və 5-ci gol. Bəli. Simurq komandasının müdafiəsini əslində bu görüşdə müdafiə də adlandırmaq bəlkə də daha artıq olardı. Genov. Genov da bu oyunda dublədir. İzləyirik. Lakin Nizam Aciyev qarşısındakı futbolçudan sıyrılıb zərbə vursaydı, artıq ikinci top Rəvanın qapısından keçə bilərdi. Aciyev bir qədər ləngitdi hücumu. Bu baxımdan da bu hücumdan sonra Inter istədiyi ikinci qolu vura bilmədi. Daha götürmə və 2-0. 2-0 hakimin əlavə etdiyi dəqiqələrdə. 2-0. Və Nizam Aciyev, daha doğrusu Samir Zərgərov. Samir Zərgərov qarşılaşmanın əlavə olunmuş dəqiqələrində ikinci topu Rəvan komandasının qapısına vurdu. Bundan əvvəlki hücumda Inter istəyinə nail ola bilməmişdi. Bu dəfə isə Davud Kəriminin də bu epizodda səhvi oldu. Qapı qarşıda ötürmədən sonra topu tuta bilmir və bundan istifadə edən Samir Zərgərov Reyrasdan başa vurduğunu açıladı və bundan sonra əsas bütün diqqətini artıq Inter komandasına yönəldi Makedoniyalı futbolçu. Görgevski topu yenidən qəbul edir. Qeydim ki, bu mövsümdə Interin əsas oyun qurucusu funksiyasına məhz bu futbolçu yerinə yetirir. Məhz fikir verirsə, meydanda da komanda düşünən beyni Görgevski də əl ötürmə və gol! Samir Zərgərov hesab açır. Məhz Görgevskinin əl ötürməsindən sonra oyunun 11-ci dəqiqəsində hesab açılır. Inter komandası 1-0 hesabı ilə önə keçir və qolun müəllifi 6 nömrəli futbolçusu Interin Samir Zərgərovdur. Əlbəttə ki, əla ötürmə verən Görgevskini də xüsusilə qeyd etmək lazımdır. Bir daha episodun təkrarını izləyirik. Görgevskidən gözəl ötürmə və Samir Zərgərovun zərbəsi qapçı ilə üzbəüz qaldı Zərgərov və bir toxunuşla topu Andrey Popovic yerindədir. Salif Ballo topa çata biləcəkmi? Yox, ondan öncə Bruce Abdullah topa çatdı və topu Avazinin Levinə doğru ötürdü. Görgevski birinci sərə, biz bu futbolçunun bir neçə vizual ötürmələrinə şahid olmuşdu. İndi daha bir yaxşı ötürmə. Görgevskidən top qapı qarşısında ötürülür və gol! Hesab 2-0 olur. Bakana çıxadadır ikinci topu. Turan komandasının qapısından keçirir. Interin əla hücumu, əla kombinasiya və bu üç gedişli kombinasiya Bakana Çıxadadzenin qolu ilə yekunlaşır. Interli azarkeşlər qol sonrası məhz bu cür sevdirlər. Bir daha episodun təkrarını izləyirik ki, əlbəttə ilk ötürmə Slavçı Görgevski sonraki ötürmədir. Yəni, hücumun başlanıcına Abdullahi. Ondan irəliyə doğru ötürmə. Sol cantdan indi təhlükəli alına bilər Inter komandasının hücumu. Top çərməyi açarsa doğru ötürülür Samir Zərgərov və top qapı dirəyinə deyir. Samir Zərgərov bu oyunda İkinci qolun vurmağa çox yaxın idi, dublə etməyə çox yaxın idi, ancaq